Amerika'nın New York Times gazetı Ağdamın çıraqlı kəndində müharibədən sonrakı vəziyyətə təsir olunan mən nə hiss edirəm? Ən əsası odur ki, biz salamatıq adlı məqalə dərc olunub. Nəşrin müəllifi Carlotta Gol məqalədə qoşunların əvvəlki təmas xəttində yerləşən kəndin 20 ildən artıq müddətdən sonra yenidən bütün dünya üçün açıq olmasından bəhs edir. Kol yazır ki, 1994-cü ildə Azərbaycan ilə Ermənistan arasında atəşkəs nəticəsində müharibə dayandırıldıqdan sonra dünya sanki Çıraqlı kəndinin sakinlərinin taleyini unutmuşdu. İndi 6 həftəlik müharibədən sonra bərqərar olan sülh şəraitində kənd cəmaatı evlərinə qayıdır, mermi qalpfələrini təmizləyir, gözəl gələcəyə böyük ümidlə evlərini bərpa edirlər. Müəllif özü də Çıraqlı kəndində olub Çıraqlı sakinləri öz kəndlərini bərpa etdikləri bir zamanda uzaqda qara tüstü görünür. Orda ermənilər öz əşyalarını toplayaraq tərk etdikləri evləri yandırırlar, deyə müəllif vurğulayıb. O yazır ki, 1994-cü ildə atışkəslə başa çatan I-ci Qarabağ müharibəsində erməni qüvvələri hüquqi cəhətdən Azərbaycanın ayrılmaz hissəsi olan Dağlıq Qarabağ və ona bitişik 7 rayonu işğal etmişdilər. Kənd sakinlərinin əksəriyyəti fermerlərdir və onlar erməni qüvvələrinin çıxarılmasına çox sevinirlər. Çünki indiyədək ermənilərin atəş altında olan öz əkin sahələrinə bundan sonra ayaq basa biləcəklər. Carlotta Gol belə deyib: